Xoş gördük hörmətli həmvətənlərimiz. Günləri parlaq gələcək verilişindən qulluğuzu yox, hər həftəki kimi. Amma günləri də bir önəmli qonağımız vardı. Hörmətli Şərfə xanım Cəfəri sağ olsunlar, dəvətimizi qəbul ediblər. Mən elə bəri başdan deyim, efir otağına ki, mənim öz səsim özümə qayıdı. Və bu məni incidəcək, amma mən söhbətimə idamə verəyim, bəri düzəldi elədir. Şərfə xanım Cəfəri bugünləri bizimlədirlər və Mehdi bəy Nəimi bugünləri bizimlə olacaqlar hər həftəki kimi. Bizim başlığımız bugünləri Güney Azərbaycan nə istəyir? Və bu söhbətlər mütəmadən həmvətənlərimiz bildiyiniz kimi Urmu Gölü məsələsi və Urmu Gölünün amidanə hakimiyyət tərəfindən qurdurulmasından söhbət eləyəcəyik, qadınların huzurundan söhbət eləyəcəyik və başqa məsələlər vardır ki, həm siyasidir, həm ictimaidir. O yüzden xoş gördük biz Şərfə xanım Cəfər Necər vardılar efirdə. Səsin, bəli, Mehdi bəyin səsin yoxdur ya Şərfə xanımında. Olsa bir qısa texniki müşkülü vardı, umudum vardı, həll ola. Qoşula bizə, mənim də texniki müşkülüm əlbəttə var, umudum var, mənim səsim özümə qayıdı, dostlarımız bunu da həll eləsinlər. Buyurun Mehdi bəy. Selam Sayın Mahbub Bey. Konağımız da inşallah birazdan katılırlar ve koşulurlar. Bu programa aziz izleyiciler, değerli tamaşaçılar, vaktiniz hayırlı uğurlu olsun. Bizi öz ekranlarınıza konak ettiğiniz için çok teşekkür ederiz beri baştan. Azerbaycan Ne İsteyir adlı bir başlığının bu veriliş ve program devam edecektir. Gerçi çalışacağız ki, hürmetli konağımızın söhbətlerini eşitmek ancak biz de öz fikrimizi ve bildiklerimizi bölüşüp paylaşacağız. Sanırım mikrofon mende ise ben bir neçə cümle deyim. Ondan sonra Sayın Məhbub Bey ve sizin sunuculuğunuzla ve aparıcılığınızla devam edelim. Azerbaycan ve Azerbaycan'da yaşayan insanlar insan olduklarına göre bir sıra hakları vardır. O biri 7-8 milyard insanın tələb etdiyi haqlar kimi. Bu 8 milyard insanın bir neçə bəlkə 100 milyonu daha gözəl bir şərtlərdə, şəraitlərdə yaşayırlar. Yaxşı imkanlar özləri üçün sağlayıblar, əldə ediblər. Bir hüquq ölkəsi qurublar özləri üçün. Amma bir çoxu da bərbad və nisçil durumdadır. Əlbəttə onunla bəzi də orta bir səviyyədə yaşayırlar. Mən madam sözümü başlamışam bir nöqtə qoyum. Yeri də sonra Sayın Şərifə xanım da görürük. Xoş gəldin deyirəm. Biz də uzun sözün qısası elə o insani toplumdan olduğumuza görə elə bir haqlarımız vardır da bizim insanlarımız da o haqları istəyir. TOSE məsələsini azdan çoxdan eşitmişik. Onun neçə boyutlu, neçə yönlü, neçə bucaqlı, bunun qolu var, budağı vardır. Bizim insanlarımız da elə hər yönlü gəlişmə, hər yönlü, hər cəhətli inkişaf etmək, hər tərəfli tərəqqi eləmək istəyir. Onun içərisində iqtisadi gəlişmə də vardır, siyasi vardır, ictimai vardır. Nə bilim, buna bənzər ayrı-ayrı istəklər də vardır ki, biri birinin yanında o toplumun gözəlləşməsində əl-ələ verir və yardım eləyir. Odur ki, bir Azərbaycanlı, Azərbaycan nə istər dedikdə, yəni onu, o coğrafyada yaşayan insanların tələbi nədir? Əlbəttə, elə o coğrafya bir təbiət olaraq da boynumuzda haqqı vardır ki, onu da danışmaq olar ki, bizlər nə kimi borclarımız vardır təbiətimizə qarşı, doğaya qarşı, coğrafyamıza qarşı, o səssiz və məzlum coğrafyaya qarşı. Mən elə bu müqəddəməyə yetinim, iktifa eləyim. Hələlik sözü tapşırım Sayın Məhbub bəyin əziz qonağımız Şərifə Sağ olun. xanım Cəfəriyə. Sonra yenə də devam edəlik. Buyurun söz sizdə. Sağ olun Mehdi Bey, Şərfə Hanım, hoş gördük sizi. Dəvətimizi qəbul edədiniz. Musafirətdə söz bir xəstəliğiniz də var idi, amma ki vacib bir məsələ idi. Sizin fikriniz və sizin söhbətlərinizi eşitmək lazım idi. O yüzden ki qadınlarımız səhnədə oldular. Urmu Gölü haqqında
Xiyabanda olmaq başqadır, vərzişgahda, stadionda olmaq başqadır. Amma xiyabanda o mitinqi rəqəm vuran qadınlarımıza təzyiq oldu və baskı oldu, bazdaş oldular Nigar xanım Xiyavi, Rüqəyyə xanım Kəbiri və başqa qadınlarımız da keçmişdə də olubdu, Fəranəş xanım Fərid. Bunlara təzyiqlərə məruz qalıblar və o zamanlar ki, adım qoydular İnqilab-ı Zəncəndəci Azadi, amma o, deyə bilirik, necə Combeş İranda var idi, o Combeşlərin, o ayaqlanmaların birin, biri eləyə bilirik adlandıraq. Nə bir İnqilaba müntəc olan və nəticə mehver ki, eləyə bilsin, rejimi devirsin və bir İnqilaba nəhayətən müncər olsun. Amma ki, Azərbaycanda o at yapılar, o fərhəngi at yapılar, o kalser, o fərhəngi, o kültür ki, keçmişdən bizə qalıbdır. Zeynəb Paşalardan tutaq, Rəfət dərgisindən tutaq, ya məşrutiyyət dövründən bir yana ta gələk yetişək. Bu günlərə ki, bu günlərdə də qadınlarımız əsil öz Azərbaycanın mütalibələrin ərsədə saxladılar, səhnədə oldular, huzurları oldu və bunu maalesef deyə bilirik ki, mərkəz mediyası və opozisyonu heç cürə poşeş vermədi. O yüzden ki, bunlar Şəngaldan tutaq, Kobanıdan tutaq, Rojava'dan tutaq, o nümayişi və o səhnədə olan qadınları daha artıq sevərlər ki, onlara maşadılar ya bəzən qərbi ölkələri deyə bilərlər oradan. O mövqeyətlərdən istifadə etsinlər və bir başqa etnik bizim, qonşu etnikimizin qadınların çalışarlar ki, mudam səhnədə saxlasınlar, müstənət düzəldirlər. Amma Azərbaycan qadınlarına gələndə ki, bütün şairlərindən, tax səfişənlərindən, tax gəstəriyyəti qadınlar olublar və siyasi səhnədə də huzurları olubdur. Onların əksərini görməzdən soğuşarlar. Mənim səsim bir nədə özümə qayıdı, mən dönə-dönə xaişim bu deyib, otağından bunu həll etsinlər. Onu görməzdən soğuşaylar. Görməyirlər o yüzden ki, Azərbaycanı öz mənafelərinə, öz şovnisti əfqarlarına bir xətər görürlər. O yüzden nə yaxşı siz bir günləri dedirəm ki, xəstə olduğunuz yerdə və müsafirətdə olduğunuz yerdə bizə qoşulubsunuz. Sizin fikirlərinizi eşidəcəyik yox. Qadınlar səhnədə oldu. Səfşikən oldular, militant oldular və Urmu Gölü haqqında hakimiyyət tərəfindən qurdurulur, xiyabanlarda oldular, ustandarının qabağında və təzyiqə məruz qaldılar. Sizin təhlilinizi eşidək və sonra bəhsimiz davamlı olacaq. Azərbaycan nə istəyir? Bir geniş, bir mövcudu, amma bir saatda çalışacaq ki, ürəyimizdəki sözləri, real vəziyyəti və Azərbaycanın varlığın eləyə bilək ki, millətimizlə bir araya qoyaq ki, hansı gücə malik yox və gələcəkdə nə etmək qabiliyyətlərimiz vardır. Buyurun, Şərfə xanım. Mən təəssüflə Şərfə xanımın səsini eşitməyəm. Şəhət də Şərfə xanım mənim səsimi eşitmək. Olsa bu problem də aradan qaldırılsın. Mən salam deyirəm buyurun. Sizə, dəyərli Məhbub bəy, hürmətli Mehdi bəy və Cünas TV-də bugün işləyən əziz dostlarımızdan təşəkkür edirəm, salam deyirəm və bizi izləyən əzizlərdən. Ancaq mən öncədən üzr istəyirəm, çünki olduğum yerdə internet biraz sıxıntısı vardı. Ola bilir, kəsilir. Bəzən də sizin səsləri eşidə bilmirəm. Onun üçün büyünlərim, umud edirəm ki, eləyə bilək davam edək. Ancaq mən sizin o danışıqlarınızı və müqəddəmələri eşitmədim. Amma bilirəm ki, mövzu Urmu Gölü içindir. Bugün hamımızın, xalqımızın və bütün təş-təşimizin ürək ağrısı və düşüncəsidir, dərdidir. Urmu Gölü üçün danışacağıq. Mən sizin səsinizi də qeyd edeyim ki, biraz yavaş edirəm, eşidirəm, amma eşidirəm Məhbub bəy. Bəli, mən onda bir balaca uzadan söhbət edeyim ki, sizə səsim yetişsin. Şərfə xanım, Urmu Gölün quru deyirlər, qadınlar da deyirlər o səfi müqəddəmdədirlər. Müqəddəmdə, müqəddəmdə qabaqdaca deyirlər səfi müqəddəmdə militantlar və öndərlik eləyirlər bu hərəkətə. O yüzden Urmu Gölünün faciəsi ki, hakimiyyət əlinə rəqəm verilir. Bir tərəfdən də qadınların rolundan istərsiz söhbət eləyəsiz, təhlilinizi eşidək ki, sonra
Azərbaycan nə istəyir? Böyük, geniş bir məsələdir. Üstündə söhbət eləyəcək. Buyurun. Səsiz mənə çatmır, Mehdi bəy. Elə çox dikə bir anda bir şey eşidirəm. Belə siz də əziyyət oldunuz, bağışlayın. Olduğunuz yer necə yerdirsə, demək ki, bu texnolojidən bir miqdar orada yoxsundur. Nəysə, onlar, bunlar biz normal sayırıq. İnşallah gələcəkdə o qədər imkanlar rahatlaşar ki, bu əlaqələr və irtibatlar da rahat-rahat sağlanar. Madam bu texniki sorun və problem vardır, mən bayaqları başladığım mövzunu davam etdirim. Sorun çözülüncəyə qədər haqq sizindir. Öncəlik və ulaviyyət Sayın Şərifə xanımlandır ki, qiymətli qonağımızdırlar, söhbət eləsinlər və hakəza Sayın Məhbub bəy. Amma hələ zaman vardırsa, mənbər və mikrofon məndədirsə, mən bir neçə cümlə o fikirlərimi əziz izləyicilərlə bölüşüm, paylaşım və ortaya qoyum məsələni. Keşkə bu qarşılıqlı olsaydı, biz də tamaşaçıların sözlərini, söhbətlərini eşidə bilsəydik. Keçmişdə belə bir imkanlar var idi, çox çətin deyildir. Umuram ki, yaxın gələcəkdə elə bir şey olar. Biz də eşidərik, öyrənərik, yanlışlarımız varsa onu düzəltməyə çalışarıq. Bəzən görürsünüz ki, bir intiqadi fikirlər ortada olmayanda, eleştirilər olmayanda burada tək qanadlı uçmaq kimin olur ki, insan yanıla bilər, yaxala bilər, doğru düzgün istiqamətdən, məsirdən çıxa bilər. Ancaq qarşı fikir ortaya qoyulduğunda, müxalif fikir, müxalif düşüncə mətrəh olduğunda ondadır ki, adam düşünə bilər, bəzən o yanlışlıqları da düzəldə bilər. Əlbəttə, belə bir islahiyyəyə ya düzəlişə iradəsi vardırsa. Kimi insanlar da vardır ki, münsif olmurlar və insaf xəttindən, cızığından çıxırlar. Daha onlara sən hər yönlü bir düzəliş gətirsən belə, madam onların qapbacası, gözləri, qulaqları, beyinləri qıfırlıdırsa, daha onlara bir o qədər çarə də yoxdur. Çətindir, çarəsi də olsa biraz çətin olacaqdır. Necə ki, bu dəqiqə Tehran rejimini yönətənlər ona bənzər bir tutumdadırlar. Onlara dünya bir araya gəlib də yanlışlıqlarını gözlərin önündə sərdikdən sonra belə görürsünüz, qırmızı-qırmızı və utanmadan elə bir səhvləri və yanlışları da qəbul etmirlər. Bəlkə dünyaya bunlar yeni planlar, yeni proqramlar da özlərindən sadir eləmək və ixraz etmək də istəyirlər ki, da bu qayıdır onların hayasızlıqlarına. Çünki normal bir ölkənin idarə etməsindən bunlar acizdirlər, ancaq ayrı bir mütərəqqi və gəlişmiş ölkələrə bir təstör demək, bir əmrünəh etmək, elə edin, belə edin, ya belə etməyin demək bir miqdar bu normal bir insana yaraşan bir şey deyildir. Ancaq təəssüflər olsun ki, daha insan abır hayasını ayağın altında qoyduqdan sonra hamımızdan iraq olsun bu. Allah göstərməsindən ilişə bilər bir yerlərdə. Onları saymayacaqdır və heç kəsin sözünü aldırmadan, umursamadan, önəm və əhəmiyyət vermədən bildiyini eləyəcəkdir. Necə ki, bu dəqiqə görürük, bizim coğrafiyamızda böyük bir fəlakət baş verməkdədir. Bu dəqiqə dediyimizdə indi başlamayıbdır. İndi bəlkə bir çox insanlar onu hiss etməyə başlayıblar. Yoxsa neçə il bundan qabaqdan, 20 il, 25 il, 30 il bundan qabaqdan deyilirdi. Elə insanlar vardı ki, daha öncələrdən bu faciənin baş verəcəyini öngörmüşdülər. Yəni, baxırdılar o hesab kitablara, suyun axıntısına, orada olan o əkin sisteminə, biçin sisteminə, o qazılan dərin quyulara, orada tikilən bəndlərə, sədlərə, barajlara və bəlkə də gözlərinin bir ucu ilə hakimiyyətin o siyasətinə də baxırlar. Onda görürdülər ki, gələcəkdə bir fəlakət, bir faciə bölgədə, məntəqədə baş verəcək ki, bu günləri baş veribdir. Və bəlkə də çox gec qalmışıq onun başa düşməsində və anlamasında. Güney Azərbaycanda milli fəallar 10 il bundan qabaq, 15 il bundan qabaq
bu məsələni gündəmə gətirdilər, etirazlarını bildirdilər, səs çıxartdılar bu mövzu ilə bağlı və ilgili. Ancaq Tehran rejiminin onlara verdiyi cavab nə idi? Bir neçəsini tutuqladı, gözaltına aldı, yaxaladı, zindana attı, işkəncə oldular, işlərindən qovdu, cərimə bağladı, cəza kəsdi onlara, ağır-ağır cəzalar. Və bu şəkildə çalışdı ki, bir qarşı qoysun. Amma o toplananların dərdi nə idi? Urmu gölü belə gedərsə quruyacaqdır. Aman bunun bir çarasına baxaq. Bu dərdə bir dərman tapaq. O sözləri deyirdilər Tehran rejiminin ummalı, əvamili, əlaltıları həm Tehranda, həm də ki, məntəqədə, coğrafiyada ki, gözlərinlə Tehrana və quma tikiblər və məşidə tikiblər, oradan gələn əmirləri yerinə yetirdilər. Ola bilsin ki, öz yerlilərimiz ola, öz həmşəhərlərimiz və yerlilərimiz o işləri gördülər. Ancaq əmir hardan gəlirdi? Bir, bəlli bir siyasətdən axıb gəlirdi, yalnız icra edənlər bunlar oldular. Onlar da bu dəqiqə elə düz-düz camədə dolanmaqdadırlar, gəzirlər, dolanırlar və bilmirəm, vicdanları varsa möhtəmələn vicdanları sızlayır, yoxdursa da ki, elə o şəkildə qəyim-qəyim yerlərində durublar. Məsələ budur. Hələ bir sözü gətirdik ki, keşkə sizdən də eşitsəydik. Bizim də sizdən eşidəcəyimiz çoxlu mövzular vardır. Ona görə inşallah imkanlar da yaranar. Sayın Şərifə xanım, bilmirəm, siz səsimi necə alırsınız, zamanda alırsınızmı? Elə bir biraz məsələ həll oldu. Mən istəyirəm, sözü sizə verəm bu sorun təkrar yaşanmadan. Sizi də eşidək bir neçə dəqiqə. Çünki bizim toplam 2 dənə yarım saat vaxtımız vardır ki, onun birindən 10 dəqiqə qalır. İnşallah bu 10 dəqiqəni dəyərləndirək və ikinci bölümdə yenə istifadə edək. Buyurun, Şərifə xanım, sizi eşidirik. Salam dəyərli Mehdi bəy və əziz Məhbub bəy və bizi izləyən əzizlərə hamısına salam deyirəm. Hər vaxtınız xeyirli olsun. Düzəldi. Sanıram problem axır həll oldu. Çünki internet məsələsi idi, onu həll etdik. Mən Mehdi bəy, təəssüflə sizin o ön danışdıqlarınızı eşitmədim, amma əlbəttə ki, mövzumuz Urmiya gölüdür. Urmiya gölünün bu gün mövzusu gözümüzün önündədir. Sözlərinizin o bir ləhzə eşitdim ki, 15 il bundan qabaq milli fəallar iqdam elədilər, səsləndilər, huçlar verdilər, başladılar, amma ancaq millət hamısı başa düşmədi. Artıq Urmu gölünün çoxu quruyubdur, yəni çox az hissəsi qalıbdır, day o son nəfəsləridir. Və onun üçün Azərbaycan milləti sakit qalmamalıdır. Bilirik ki, bu gölün qurudulması bütün sənədlərə, şahidlərə baxanda nəhayət qeyd edir ki, bu rejimin öz qərəzli qurudulması mövzusu önə gəlir. Çünki neçə gün öncə sanıram elə İsa Kəlantəri özü etiraf elədi, danışdı ki, o zaman sorumluydu bu işdə. Və başqa şahidlər ki, Japon pul seçmişdi, büdcə ayırmışdı ki, ehya olunsun, onu da eləməyiblər, ya ABD vermişdi. Ancaq bunların heç biri Urmiya için məsrəf olunmadı. Və o tərəfdən baxırıq, həqiqətən gördüyü işlər, yəni bir dövlət var, bir dövlətin bir sınırlarının içində, mərzilərinin içində bir coğrafiyalar var. Gərək onları qoruya saxlaya. Bir dövlət bunu araşdırar, görər nə etməlidir. Məsələn, Urmiya gölünün ətrafında əkim, biçim, onu gərək dövlət, onu gərək mərbut olan orqanlar planlaşdırı edilər, bərnamə tökü edilər ki, burada nə əkilsə yaxşıdır, nə əkilməsə yaxşıdır, ya o əkinçilərin hər halda gərək onlara kömək eləyidilər, onları cübran eləyidilər, çətin şəraitdə qalmayidilər maddi baxımından və gölün beləsi önləməsinin çox şəkildən qabağın alıydılar. Bir dövlətdir. Özü də göl deyəndə balaca bir göl deyir, balaca bir, yəni çox önəmli bir məsələdir. Dünyanın mühüm bir dənə duzlu göllərindəndir, yəni sadə bir şey deyir. Və məntəqənin, İranın özünün böyük gölü, hətta Xavəri Miyanənin böyük tərin gölüdür. Yəni biz bunu baxanda sadə baxa bilmirik ki, hə,
yağış quruluq olubdu, ancaq müdiriyyət olmayıbdı, nə bilim, qurudulubdu. Bunların hamısından büyük bir məsələ arxada vardı, ancaq çox şeylər üzə çıxır. İndi litium məsələsidir ki, o elektroniki şeylərdə isməsrəf olunur, nə bilim, mobillərdə, kompüterlərdə, laptoplarda filan. Və İran bəlkə onun için qurudur. Yəni bir bunu görsədir də oradan götürəcək. Çünki belə bir maddə duzlu yerlərdə, yəni belə duzlu dəryaçələrdə altında tapılar. Və bunlar hamısı cinayətdir. Məyə onlar bir dənə oradan bir maddə çıxadacaqdı, bir dövlət ondan bir sərmayə ələ gətirəcəkdi. Bir dənə bu böyüklükdə gölü qurutsun. Ki hələ insanların sadəcə o da heç bir gölü qurudur. İnsanların hayatını məhv eləyir. Bir dənə cinayət, bir milli bir cinayət ortaya qoyur. Onlar şəhər, minlər kəndlər aradan gedəcəkdi. Bu, yəni həqiqətən bunu gərək adam düşünmək lazımdır. Niyə eləyibdi? Nədən eləyibdi? Yəni bu qədər bunların bir kəfayətsizliyidir. Xeyr, macəra bunlardan daha çox böyükdür, daha çox dərindir. Hamımız bilirik. Mühüm dərin amillərindən sanki Azərbaycanda belə çoxlu projələr işləyirmişlər böyük-böyük. Və gəliblər o böyük projələrin içində də istəyiblər Urmiye ilə Təbrizin arasını 2 saat yaxınlaşdıralar. Bizim elə o zaman bu işi görəndə insan cavanlarımız, alimlərimiz etirazların eləyirdilər. Verdilər, onlar tezlərini verdi. Və göstərdilər ki, bu işi görsələr, gölün daha tez qurumasına bunlar özləri, yəni özləri bir iş görürlər ki, bu göl quruyacaq, tez buxar olub gedəcəkdir bu işi görsələr. Amma nədən eşitmədilər? Azərbaycanda o qədər projələr işləyirdilər, o qədər Azərbaycana yetişirdilər ki, istədilər Urmiyə ilə Təbrizin arasında da bir insanların rahatçılığını yaratsınlar ki, 2 saat tez olsun. Ağla sığmır, o yerləri ki, dağları ki, söhdülər, töhdülər dənizin belini, yəni gətirdilər, balaca bir qısmına gətirdilər, körpü vurdular, elə oradan plan var idi və başlanmışdı. Ancaq biz gec oyanmadıq, millətimiz gec oyanmadı, bizim təəssüflə hər tərəfdən bizim boğazımızı sıxıblar, eləyə bilmirik sözümüzü, dərdimizi yerinə yetirək. Və onun yanında sadəcə Cumhuri İslaminin biz xiyanətləri deyir. Cumhuri İslaminin zahirdəki müxaliflərinin də xiyanətidir. İndi bəzən bəzi insanlarımız ki, Azərbaycanlıdır və narahatdır da Urmiya gölün qurumasına. Deyəndə ki, Urmiya gölü quruyur, deyir elə quruluqdur da, məsələn. İsfahanda da, nə bilim, Zayəndərud, onlar da quruyur da, İsfahanın çaylarıdır. Bunu sən dur gəl başdan tozih ver, deyilən Azərbaycan özü dağlıqdır. Azərbaycanda su hər yerdən fışqırır. Azərbaycan İsfahan deyil, Kəvir deyil, quruluq deyil ki, ondan da sonra Araz çayı var. Ondan sonra onun yanında elə o Xəzərin eynisinin, Urmiya gölünün eynisini Van gölü vardır. Əgər iqlim məsələsidir, əgər quruluq məsələsidir, bəs niyə bura bu qədər? Qurudu, amma Van gölü orada par-par parıllayır. Və bunu kim deyir bu bizim insanlarımızın, cavanlarımızın beyninə salır? Bunu elə o rejimi, Cumhuri İslami müxalifləri opozisyonlar. Onlar ki, təəssüflə fikir edirlər bəs ki, Azərbaycan dağılırsa, Urmiya gölü quruyursa, Azərbaycan ziyan görəcək. Bunların ürəyi sərinləyəcək ki, oradan türklər dağılacaqdır. O məntəqə Türkiyə ilə Azərbaycan arasında bir ayrılıq düşəcəkdir. Bunlar bilmirlər ki, elə həmin millət, həmin millətin həyatını fələc eləyəcək, dağılacaq İran hər yerinə, İranın hər yeri olacaq da Azərbaycan. Onlar fikir edirlər. Çünki yaralı gedir, çünki torpağın qoyacaq. Getməyənlər getməyəcək, Azərbaycan milləti o cür deyir, amma gedənlər də nasar getsə yaralı gedəcək və bu namehribançılığı, bu düşmançılığı yadından çıxartmayacaq. Necə Tehranda indi bizim böyük millətçilərimiz, millətimiz, aydınlarımız Tehrandadır, hər yerdədir. İndi İranın hər yerində olacaq Azərbaycan.
bu məsələ vardı və onun da davamında. Bunlar fikir eləyirlər ki, Azərbaycan zərər görəcəkdir. İndi İran şəhrisidir. Onlar ki, manqurd olublar, beyinləri yoğulub. O zərər sadəcə o deyil. Hələ ondan əlavə ki, ölkənin bir tərəfi fələc olur. Hələ qoysaq da İran yəni coğrafiyasında qoysaq, elə o tozu onların da gözünə girəcəkdir. Dudu, deyələ bu otun, dudu onların da gözünə girəcəkdir. Onların da gözlərin köyünə edəcəkdir. Onlar da zərər görəcəkdir. Amma təəssüflə o qədər yanlış məlumat verilibdir ki, o qədər rasisti insanları düşüncələri doldurublar beyinlərinə, damarlarına ki, zərəri ayrı cür görür. Sadəcə Türk millətinin o illərin təbliğatının nəticəsində görür ki, Türk milləti fələc olacaqdır, Azərbaycan zərər görəcəkdir və bunlar sevinəcək, toy tutacaqdır, bu deyir. Bu görün necə bədbəxt bir millət olubdur bu millət. Ki, görürsən, bir paylaşım olanda gəlir altında yazır və sevincin görsədir, bu faciədir. Bu faciədir ki, bilmir ki, elə özün də tutacaqdır. Ancaq Urmiya Gölü, hər halda indi bir... Şəhər xanım, vəxtimizdən az qalı, mən sizin söhbətləri çox olacaq. Mən sizdən ikisində sualım olacaq. Mehdi bəndə əgər sualı olsa, sizə müraciət edər. Qadınların səfkən olmaqları və militant olmaqları, fəzanı sındırmaqları, atmosferi sındırmaqları. Amma o Mian Qozər körpəsiz işarələrdir ki, gətirdi. Əhməd Nicad böləti qumu daşı doldurdu, Urmu gölüm böldü və bu böləndən sonra buna çoxlu dövlətlər var, dedilər ki, bizim projəmiz var, deyilər. Yox, necə ki, Türkiyədə Mehdi bəy Əmiyyada yaşayırlar, siz özünüz oradan, nafsus, körpüləri görürsünüz ki, suyun üstündən soğuşur. Nə ki, gətirəsən, daşı qumu doldurasan ora və dənə proje onlarını tərif edirsən. Onun gözəl bir ifadə işlətdir. O da bu idi ki, əgər siz deyirsiniz ki, Təbrizin hər tərəfin yolu yoxun olsun, o projəni qabağa apardıq, başqa projələr vardır ki, insanlar canı bitməsinlər. Ərdəbil-Sarab yolunda qətlqahdır. Muğan Ərdəbil yolu qətlqahdır. İndi yenə mən xəbər qətlqahdan bir günləri hər gün heç olmasa 3-4 saatlə məcburam qatılıyam. İtfaqın söhbətlər üçün təsdiqində. Coğlanı Məkdər Caddəhay Ustan bunu xəbər qızarıya farsı təbriz yayıbdır. Mənim əlində təbrik yoxdur, amma mobildə oxuyam. Modiri Koller Ahtari Azərbaycanın şərqi qovd 167 nöqtə hadisi xizər Ustan Azərbaycan şərqi darıyım və zəbtədəyə sal zarif qapını qizan təsadüfat caddəyə Ustan dər mübarisə basalı qızaşı 2 dərzə dəfsayış. İnsanlar Bostanabad tərbiyyət yolunda yol çəhmir. O yüzden sağ olun Şərbi xanım ki, o Miyan Güzel adım qoyduz ki, ehsas edildim Azərbaycanda bir teyidat. Şayet dövlət bunların da qayğısını seçdi, bunların da dərdinə yani canının fikrini, ya bunların isə yolu yok, neliyə yok. Bunların canların almağa əzəli bir projeydi bu. Və onun nəticələri Urmu gördüğünü görüyor. Mən söhbətlərim bitiriyəm, zamanı soruşturmayam. Bir qısa aralıq aradan sonra ikinci bölümdə sizin qulunuzda olması yox, Fəhmi bəydən də işləzi yox, mənim də söhbətlərim olacaq, yol bir olacaq. Buyurun.